Mənim əzizlərim, yaşa doldukça hiss edirəm ki, ya şəhər məni qovur, ya mən şəhərdən qaçıram. Ona görə də məskənimi salmışam Buzovnaya. Buzovna olub mənim ikinci vətənim. İndi bu şirin barmaqlarla, bu gözəl melodiyanı ifa edən mənim kəndçimdir. Belə desəm inanıyım. Yox, yox. Mənim doğrudan da kəndçimdir. Mənim çox bir sevdiyim musiqiçi. Asaf Zeynallı adına Bakı Musiqi Texnikonu müəllimi. İndi özünüz də eşitdiniz ki, istedadlı kemança çalan Mirnazim Asadullayevdir. Mirnazim, mən uzun illər bizim böyük ustad xanəndəmiz Hacı Baba Hüseynova müşahidə edəndə mən nə qədər sizin konsertlərə qulaq asmışam. Hələl xüsus o xaricə gedəndə oradan yazıları gətirirdiniz, o yazılara qulaq asmışam. Doğrudan da fərəhlənirəm ki, Allah Teala bizə necə böyük bir musiqi bəxş edibdir. Və necə insanlar yaradıb ki, bu musiqini bir üzə çıxardırıq. Ancaq hər şeydən əlavə onu da bilirəm ki, siz gözəl musiqi olmaqdan başqa da gözəl həmsöhbətsiz. Sizin o xoş söhbətləriniz, ümumiyyətlə sizlə ünsiyyətli olmaq böyük bir mənim üçün fərəkdir. Çox sağ olun. Mən sizə öz minnətdarımı bildirirəm və gözləyirəm ki, bu gecəni necə gözəl musiqi ilə başladıq, elə də gözəl söhbətlərlə bitirəcəyik. Buyurun, söz sizindir. İnşallah, çox sağ olun, Bayandır Məlim. Mən də fəxr eləm ki, siz məni dəvət eləmişsiniz. Yəni, uzun illər mən sizi ilə də işləmişəm. Çox sağ olun. Bəli başdan kollektivin hamısını minnətdarlığını edirəm. Ola bilər ki, axırda vaxtım çatmayacaq. Yadımdan çıxa bilər, indi yaşlı da gedir. Qeyd etdiniz ki, ustad xanəndi ilə, bəli, ustad xanəndi ilə mən sənətdən əlavə çox böyük yoldaşlıq eləmişəm oyunu. 15 il indi. Yol yoldaşı, sənət yoldaşı. Sənət yoldaşı olmuşuq, məsələn, evə gedmişik, evə gəlmişik bir-birinizin evinə. Həcbovanın evini də hər adam gedə bilmirdi. Elədir, elədir. Onun Çox sərh xasiyyəti vardı. Mən indi qalmışam, indi Hacıbabı sənimlə hansı temadan başlayayım birinci. Xarici səfərlərdən danışım Hacıbabı. Gəlmişik Fransada konsert verdik. Bizə dedilər ki, biz sizi televiziyaya dəvət edib bütün Avropaya... Translasiya edəcək. Translasiya olunacaq. Biz də gəlmişik. Hacıbabı dedi ki, yox, bu da Bakı kimi olmaz, bu qaşan yollar, nəsə. Gəldik, bizi getirdilər bir otağa, üstümüzü də oturtdular, ayrı-ayrı stullarda, güzgü də qabağımızdadır. Gördük, üç dənə də qız gəldi. Qız gəldi, biri Həzbovan yanında, biri mənim yanında, biri də Ağusərin yanında. Çox maraqlı. Bunu bizi qrim edirlər. Hazırlayırlar. Hazırlayırlar, biz də axı qrim zadı vaxtı ilə görməmiş yaxı. Nəsə, qrim edirlər, deyir ki, pəs bu günü gəlin, çıxış edin. Gəlmişik çıxışa, bir dənə yazdıq. Rejissorun ola bilər xoşuna gəlib, ya indi haradasa defekt olub. Dedi ki, olar bir də yazmaq. Hacıbabı dedi ki, olar. Birini də yazdıq. Nəsələ, rejissor onların aparatları tamam başqadır. İndi ki, adam sevinir ki, Bakıda da belənçin aparatları gəldi. Şükür. Dedi, bir də yazaq. Hacıbabı dedi ki, yazmaq da tutar. Tərs damarına düşdü. Düşdü, tərs damarına. Yazmaq tutar. Nədir, burası üçüncü Bakı zatdır bəyən. Gördük, onların böyük rejissor gəldi ki, biz neyə görə, nə olub? Bəlkə bir, nəsələ, çatışmayan şeylər var, qışqırır axı bu. Böyük dedi ki, heç nə, biz istəmir, oxumaq da istəmir, yorulub, tərcüməçi deyirəm. Deyib, problem yoxdur, yorulub. Getirdi bizim üçün, əlüstü, o... Çəki yazdı. Çəki yazdı, qanunlar, dedi ki, gedib orada pulunuzu alarsa, Həzbovu da baxdıq, deyib ki, heç qışqırmasaydım, bəlkə bundan çox vəzir. Mirnazım, yadıma yaxşı saldın, rəhmətli Hacı Baba deməli, mən Bakı Musiqi Texnikona təzə gəlmişəm. Hacı Babanın da xəsiyyəti belə idi ki, oradan da dahi sənətkardır. Vaxtında gəlməkdə biraz onda var idi də. Birdən görürsən ki, gəlirdi, birdən gecikirdi. Məni istəməyənlər də bunu koridorda tutublar ki, indi bayələ müdür gəlib ki, hünərim var 5 dəqiqə gecik.
Bir de gördüm kapı açıldı. Bu girəndə məyəq usta qaldım, qarşıladım. Dedim, mən ərzəni gətirmişəm, işdən gedirəm. Dedim, niyə? Xeyr ola. Dedim, dedilər ki, siz gəlib, siz dəqiq yoxlayacaqsınız. Məllim vaxtında gəldi ki, mən belə şey bacarmıram. Öz də hirsli adamam. Bu ərzəm mən üzü sulu buradan gedirəm. Dedim, bir dəqiqə dayan. Dedim, bab, bu məktəbdə, tələbələrdə, məllimlərdə, mən də müdür kimi qurban səhəm. Havaq istəyirsən işə gəl, havaq istəyirsən iş getmə. İstəməzsən, tələbənin canı çıxmaz ki, sənin kimi sənətkarın qapısına gəlir. Kişi belə quruyub qaldı, indi bilmir ərzəni götürsün, ya götürməsin. Dedim, özüm bil, ərzə qalsa da götürsən də mən bu əmrə qol çəkən deyiləm. Nəsə kişi biraz tutuldu, getdi. Bu hadisəni onun yübüləyə olunda filarmoniyada ona söylədi, orada durdurub dedim ki, Hacı baba, sən kimi sənətkərə, min bayandır kimi sənətkər qurbandı. Dizim möhür də qurbandı. Möhür də, hə. Çox yaxşıdır. İndi Fransa'da buradan gedəndə evdə qızı demişdim ki, mənim üçün video alarsın. Burada da video təzə-təzə gəlib, amma 350 dolları odur burada. Bu multisistem. İndi gəlmiş, pulumuz da var, qaşan pulumuz var. İndi deyir mənə ki, gedək mənim üçün video. Deyirəm, Hacı dayı, video baxıdır burada. Gedib Bakıda alaram sənə üçün də, 350 dollardır burada. 720 dollar ara, 350 dollar. Qeyşdirdi ki, o, gedib alacaqsın mənim üçün. Mən hə istədim ki, bu almasın da, biraz xeyir olsun. Qeyşdirib sənə var, Zeyd balası. Mən Bakıda samolyotdan düşəndə video mənim əlimdə olmadı. Hə də, söz vermişəm də. Nəsə, getdik videonu aldıq, onun üçün 720 dollar. Özdə ki, bir şeyi alanda buna simicli gəlməz, yəni pulu paylayar belə. İndi gəlmişim, buna əlində biraz pulu qalır. Artıq puldur. Mən hələ bazarlıq eləmişim. Qeyddi ki, Zeyd Basi, pullar qalıb axıq, mən mənə necə eləyim. Mən də biləm ki, o pula heç nə yoxdur, hələ bir dənə corab aldıysan. Gördüm ki, o bu gecəliyim məni gedmək. Nəsə, mən dedim ki, o qalsın, sonra gedək. Azıq pul da artıq. Gördüm, bu acıq elədə özü çıxdı yedim. Özü çıxdı yedim, bu qoca kişiliyini yıxılıb, taliyə getdim dalıcaq. Fransada belə bir maqazin var. Bir var Tati, bir də var mədən S-A yazılıb. Yəni, biri dövlətlilərin tikanıdır. Biri də kasıblarında, elə də. Məlisə o. Məsələn, bu stakan, məsələn, Tati-da 5, məsələn, frankdur, amma obursunda çoxdur, 20. Hər şey 20 yox. Germaniyada heylə tükənlər var. Mən də hirsimdən apardım, soxdum onu o tükənə. Bahalı tükənə. Bahalı. Gözün qorxudasın, dəmə? Əli bir dən çorabı, bəlkə pulu çatmadı, məndən də borcadır. Dedim, əli bunu görməyə gizəlmişsin. Hindi qayıdım uşaq Moskvaya. Moskvaya qadanda mən də bunu qoymuram axı əlində artıq yük olsun. Ancaq dəfnə aparır, başqa şey yox. Bir Arif də var, bizimlə hindi minister söhüşdür, rəssamdır. Bu da mən bir dənə çamadanını var, onu aparır. Girib un verməqə, orada yay vaxtı azqan ətlər soxdu axı. Belənçinə atikolonlar vardı, o şipirdir, belənçinə. Alıb doldurur şeyə, sumkaya. Sumkanı da Arif daşıyır axı. Qeyddi, deyək, akşi, neynirsən bunları ağarsın? Yuda da sənə nə var, öz malın da, özüm orada, öz bunu da. Daşıyan mən. Deyirdi ki, necə yığırsam bunu, mən daşıyırım. Biraz güldük. Sonra, Bayandır mənim, onun qəşən bir İranda təsiratı vardı. İran bir müğənnisi vardı, Mərziyə xanım. Çox gözəl oxudu, hindi də var. Çox tanınmış müğənnisi, hindi Amerikalıdır. Gəldilər, dedilər ki, biz Hacı mənim, Mərziyə xanım gəlib, istəyirsiniz siz oyuna görüşmək. Dedi, mən nəş görüşməyəm? O gəlir görüşsün məyini. Dedi, yaxı qadın, dedi, mən neyim qadın? Mən xanəndə, mən bura qonağa gəlmişim. Onun borcudur mənimlə görüşsün. Mərziyə xanım da Azərbaycan dilində danışa bilmir. Fars dilində. Bunu olduğu kimi gedib çatdırırlar Mərziyə xanım. Bir də gördük, şəkillər var məndə. Mərziyə xanım gəldi bizim otağa. Gəldi otağa girdi, hamımızla görüşdü, Hacı ilə də görüşdü. İndi Hacı onunla həmsöhbət olur. Tərcüməçi də var. Qeyd edir ki, Mərziyə xanım, 28 il bundan qabaq siz Bakıya konsertə gəlmişdir, filarmoniyada. Mən də sizin konsertinizə gəlmişdim. İndi əli olub ki, 28 ildən sonra mən gəlmişəm Tehrana. Siz də mənim konsertinə gəlmişdir. Əvəz-əvəz olduqdur. Amma
iki şey değişip. Bir o değişip ki İran'da siz mənim qobamda bilənsin ağ çarşıda, giyimdə çox soyuqdur da orada. Amma Bakıda açıq giyinmişdiniz. Bir şey öyrənmək istəyirəm sizə. O vaxt ki siz səhnədə açıqdınız, kürəyinizdə xal vardı böyük xal. O durur ya yox. Çok güzel bu təsiratla, bak güldüler, danıştılar, yani çok... Vardı, onda öyle xasiyyatlar vardı. Şimdi bizi davet edirlər səhnəyə. Səhnəyə gəlmişik, bayındırmam, doğrudan hələ mən elənsinə şey, bu, tamuşaçı görməmişdim. Ne bileyim, ellerinin üstünde bak belentini gezdirirlerdi adamı İran'da. Sanatkarı her yerde öyle karşılıyor. Ha, biz sahneye çıkanda zaldan apardılar bize, özü de başka yollarla apardılar ki cemaat kırgın da axı bilet söz açın. Mesela biz sahneye bunları foyeden gelende cemaat hamısı durdu ayağa. Durdu bizi de yeke bir sahnede kurmuşlar bizim için. Geldik oturduk sahnede, şimdi çalmalıyız axı. Çalmayıp bakırsan zalda hamısı qaralı. Hemen Mərziyə xanım bir tane ağ paltarda yanıb. Çok təəccüb. Yani ki, seçilir de bu hamısından, seçilir olanda Hacı Baba kaldı mətəl. İndi ne demeli? Qeytdi, hemen bu əhvalatı danışdı, ama daha o xalı demedi. Orada orada demək var mı? Yani, tamaşaçılar el çaldılar ki, karşıladılar bunu. Tamaşaçılar sakit olanda, şimdi biz başlayacağız çalmağa. Ya bize məfər vermedi. Deyildi ki, 100 il o maha baksalar, bu məh cəmalı bənzəməz. Cəmalı bir dənə əl çaldı, şimdi şey qalıb, Mərziyə xanım qalıb mətəl ki, bu ne dedi? Ki cəmalı belə. Heç cəmalı belənçinə dedi. Deyildi ki, bir de deyirəm, 100 il o maha baksalar, yuxarıdakı göstərir, bu məh cəmalı bənzəməz. Bunu çox belə qəşəng şəkildə dedi. Neyse, bana tercüme edildiler. Onun için baktı, gördü ki, yok, Hacı Baba daha tamam başka cür adamdır. Məcbur oldu ki, durup zala teşekkür ediyorsun ki, pes çok sağ olun. Yani Hacı ile Belənçinin əhvalatlarımız çoxdur. Ne kadar imkan var, hamısını danışacak.